Studiyamızın həkim qonağı, həkim nefroloq, Daxili İşlər Nazirliyinin Arif Heydərov adına Respublika Hospitalının həkimi Azər Mirzəyevdir. Azər doktor, xoş gördük sizi. Xoş gördük. Studiyamıza xoş gəlmişsiniz. Böbrəklər təbii funksiyasını hansı səbəblərdən itirə bilər? İstəyirsiniz elə ilk mövzuya belə başlayaq. Buyurun. Böbrəklərin təbii funksiyası orqanizmdə olan mübadilə məhsullarını orqanizmdən xaric eləmək, orqanizmin daxili mühitini, biz ona homeostaz deyirik. Homeostazı qoruyub saxlamaq və orqanizmdə turşu qələvi mübadiləsini, sonra su-duz mübadiləsini və endokrin funksiyasını həyata keçirməkdir. Belə götürəndə börək həm orqanizmdə müəyyən hormonlar ifraz edir, həm də orqanizmdə toplanan zərərli məhsulları orqanizmdən xaric edir. Yəni, belə bir mürəkkəb bir orqandır. Ona görə onun da xəstəlikləri, onun mürəkkəbliyi ilə əlaqədar olaraq çox şaxəli olur və müxtəlif orqanizmdə digər dəyişikliklər də, yəni digər orqanların xəstəlikləri də axırda gətirir böbrəyin xəstəliklərini çıxardır. Sistem xəstəliklər də onlardan biridir. Və bu autoimmun xəstəliklər nəticəsində də son nəticədə böbrəklər zədələnmiş olur. Doktor, bir həkim olaraq fəaliyyətiniz neçə ilə dayanır, sir deyilsə? Həkim olaraq 25 ildən çox bir müddətdir. 25 illik həkimlik fəaliyyətinizdə hələ də dializ alan və ya dializ alıb dünyasını dəyişən və ya sağalan hər hansı bir möcüzələr və ya sizi məyus edən nələr olub, doktor? Mən çox maraqlı gəldi mənə, istəyərdim paylaşasınız bizimlə. Yəni, bu 25 illik həkimlik fəaliyyətimin demək olar ki, 22 ilini mən sırf hemodializ prosesinə, hemodializ işinə həsr eləmişəm. Və bu müddət ərzində müşahidəmdə olan hemodializlərin sayı yarım milyonu keçib. Yəni 500 mindən artıq hemodializ prosesi görmüşəm. Yəni, bu müddət ərzində mənim nəzərimə çarpan bu məsələdir ki, böbrəklərin funksiyası bərpa olunan deyil. Dializ müalicəsi istəyirsiniz, onun növləri haqqında ümumiyyətlə nədir? Bu haqda danışaq. Deməli, dializ müalicəsi dedikdə, bu latın sözlərindəndir. Dia iki yerə deməkdir, yəni lizisdə ayırıram deməkdir. Yəni, qandakı olan məhsulları iki yerə ayırmaq. Bir hissəsində qalır təmizlənmiş hissəsi, digər tərəfdə isə orqanizmdən ifraz olunması nəzərdə tutulan tullantı məhsulları. İngilis alimlərindən biri kəşf eləyib, yəni o yarımkeçirici membran kəşf eləyib, bir tərəfində bir duzlu məhlul yerləşdirib, digər tərəfdə isə adi məhlul olub və bir müddət sonra bunların ikisinin də duzluluğunun bərabərləşdiyini müşahidə edib. Və bu zaman o yarımkeçirici membran deyilən membranı kəşf edib və bunu da tibb sahəsində bu proses üçün, bu prosesi həyata keçirmək üçün tətbiq edib və ilk dəfə olaraq ilk dializatoru, yəni ilk filtrasiya prosesini həyata keçirdib. Bir tərəfdən qan keçib, digər tərəfdənsə həmən bu qanın tərkibində olan mikroelementlər olan natrium, kalium, kalsium və bunların arasında mübadilə olduğunu və bu prosesə apardıqdan sonra xəstənin halının yaxşılaşdığını müşahidə edib və bu dializ prosesi ilk dəfə olaraq belə başlayıb. Anladığımız qədərilə venadan alınan qan dializatora qoşulur, orada filtrat təmizlənir və təkrar orqanizmə qayıdır. Tullantılar artıq orqanizmdən xaric olur. Demək, bu səhhətində hər hansı bir yaxşılaşma və ya pisləşmə varsa ona görə sadə şəkildə bunu biz belə ifadə edə bilərik ki, orqanizmdə təbii olaraq əmələ gələn müəyyən maddələr vardır. Kreatinin, sidik cövhəri, sidik turşusu, bunlar və digər mübadilə məhsulları, bunların hamısı böbrək vasitəsilə qanın tərkibindən ifraz olunmalıdır. Dializ prosesində də eyni proses gedir. Həmən membranın bir tərəfindən qan keçir, digər tərəfdənsə
həmən dializat məhlulu dediyimiz tərkibində orqanizmə uyğun mineral maddələr və müəyyən sistemlər, bufer sistemləri biz onlara deyirik, asetat turşusu və bikarbonatdan ibarət olan bufer sistemidir, oradan keçir və bunların arasında mübadilə gedir. Yəni, qanın tərkibində olan həmən mübadilə məhsulları keçir həmən dializatın tərkibinə və oradan da yəni, yuyularaq xaric olunur insan orqanizmi. Bu proses bir-birinə əks getdiyi üçün, məsələn, qan bir istiqamətdə hərəkət edir, dializat isə onun əksinə hərəkət edərək, burada proses bir tərəfli olur. Yəni, həmişə qanın tərkibindən o dializatın tərkibinə doğru hərəkət olmuş olur. Çünki, belə deyək də, osmotik deyilən bir proses var. Burada qradiyenti çox olan istiqamətdən həmişə məhlul çalışır ki, qradiyent az olan istiqamətə hərəkət etsin. Yəni, belə deyək də, bir tərəfdə bir məhlul qatıdırsa, digər tərəfdə o məhlulun duru məhluludursa, o qatı tərəfdən duruya doğru hərəkət etmiş olur. Qanın da tərkibində bu zərərli məhsullar, bu azotlu məhsullar çoxdur, digər tərəfdə isə yoxdur. Yəni, bu həmən qanın tərkibindən keçir həmən məhlulun tərkibinə, o məhlul da daimi olaraq yeniləndiyi üçün əks tərəfə hərəkət qarşısı alınmış olur və beləliklə qanın tərkibində o azotlu maddələr azalmış olur. Bu 3 saat, 4 saat ərzində baş verir və o qanın müəyyən bir hərəkət sürəti ilə əldə olunur. Çünki normada götürsək 70 kiloqramlıq bir orqanizmdə 5 litrə qədər qan vardırsa, bu 5 litr qan ən azı 10-12 dəfə həmən filtrdən keçməlidir ki, qanın tərkibində həmən azotlu maddələr ən azından 2 dəfə azalmış olur. Bunun üçün bəlli bir norma varmı o cihazlarda, doktor? Yoxsa elə 3 saat, 4 saat deyib təqribi rəqəm verir? Demək, əslində dializin dozası deyilən bir termin vardır. Yəni, o individual olaraq hər bir xəstə üçün seçilməlidir. Çəkisindən, yaşından, cinsindən və qanda olan həmən azotlu maddələrin miqdarından asılı olaraq onun saatı, sürəti və onun filtri təyin edilir ki, məsələn, hansı həcmdə filtrdən bu keçməlidir. Yəni, bu, məsələn, ola bilər ki, adamın çəkisi 50 kiloqram olsun, ona böyük həcmli filtr istifadə etmək olmaz. Yaxud da ki, böyük həcmli adam olsun, ona balaca bir filtrin effekti olmaz. Yəni, buna görə individual seçilməlidir. Həm dializin müddəti, həm bu dializ filtrindən keçən qanın sürəti və həm də onu yuyan dializat məhlulunun sürəti burada rol oynayır. Çox maraqlıdır. Bu, istər-istəməz süni bir cihazdır. Tullantı məhsullarını necə təyin edir? İnsan istər-istəməz düşünür. Yenə də burada... Necə ağıllı bir sistem qurulub? Burada əslində sırf mexaniki prosesdir. Yəni, dediyim kimi, bayaq o qradiyent məsələsi. Qanın tərkibində azotlu maddələr çoxdur, məhlulun tərkibində azdır. Çoxdan aza doğru hərəkət edir. Adam fikirləşər ki, burada nəsə bir şuurlu bir proses gedir. Xeyr. Normalda böyrək çatışmazlığı olmayan insanlarda hər kəsdə eyni cürə böyrəklərdə o süzmə qabiliyyəti olmaz. Ürək xəstəliyi varsa, yanaşı süzmə qabiliyyəti də azalırsa, dializ xəstəsi olmasa da o tullantı məhsulları orqanizmdə daha da ağır fəsadlara gətirib çıxarır, deyilmi? Ona görə deyirik ki, burada individual yanaşma olmalıdır. Yəni, bugün dializə bağlı deyiliksə, o demək deyil ki, böyrəklər normal çalışır. Digər problemlər varmı, yoxmu? Onu araşdırmaq lazımdır. Demək, böyrəklərdə... Nə yaxşı ki, 2 dənədir orqan. Bəli, böyrəklər 50% rezervlə bizə verilir. Yəni, biz dünyaya gələndə bizim 50% ehtiyatımız vardır. Böyrək xəstəliyi onda ortaya çıxır ki, klinik olaraq, laborator olaraq biz onu onda müşahidə edirik ki, bu 50%-i də tamamilə istifadə etmiş oluruq. Və qalır yerdə qalan 50% və bu 50%-in də miqdarı azaldıqca yavaş-yavaş qanda bu özünü göstərmiş olur. Azotlu maddələr də var, məsələn, kreatinin, sidik cövhəri, sidik turşusu. Bunlar bu zədələnmənin dərəcəsinə görə qanda müəyyən səviyyədə artmağa başlayır.
Ona görə də böyrək çatışmazlığı dedikdə belə bir müqayisə gətireyim. Təsəvvür edin, A stansiyasından B stansiyasına qədər bir hərəkət var. Orada da 5 dənə ortada stansiyalar vardır. Bu böyrək çatışmazlığının mərhələləridir. Yəni birinci mərhələ, ikinci, üçüncü, dördüncü, axırda da beşinci mərhələ. Bu o deməkdir ki, artıq biz gəlib mənzilə çatmışıq. Yəni dializ etməyin vaxtı çatmışdır. Amma bu mərhələləri keçənə qədər böyrəkdə gedən həmən zədələnmə proseslərinin faizindən asılı olaraq müxtəlif klinik əlamətlər meydana çıxır. Məsələn, Hər mərhələdə dəyişir klinika. Bəli. Çünki birinci, üçüncü mərhələ arasında demək olar ki, xəstə o qədər də diskomfort, öz halında, vəziyyətində bir dəyişiklik hiss etmir. Düzdür, müəyyən miqdar özündə zəiflik hiss edir, tez-tez tərləyir, iştahsızlıq əmələ gəlir, arabir bir ürək bulanması olur, sonra keçir gedir. Çoxlu miqdarda maye tükətməyə başlayır və gecələr tez-tez sidiyə çıxmağa başlayır. Yəni bunlar onun əlamətləridir. Üçüncü mərhələdən sonra isə böyrək çatışmazlığı xəstələrdə bu artıq daha təzahür etmiş olur. Əlamətlərin dərinliyi, ürək bulanma əmələ gəlir, qan azlığı olur, arterial təzyiqin yüksəlməsi, bəzən əksinə azalması, iştahsızlıq, müəyyən ət məhsullarına qarşı ikrah hissi əmələ gəlir və bu üçüncü mərhələdən sonra get-gedə dərinləşir, hətta xəstəni koma vəziyyətinə qədər gətirib çıxarda bilir. Ümumiyyətlə, dializə göstərişi olan xəstələrə diqqətli yanaşılmalıdır. Bəli, çünki çox vaxt xəstələrin özləri buna ciddi yanaşmırlar. Məsələn, deyəndə ki, səndə ikinci mərhələ böyrək çatışmazlığı var, yaxud da ki, birinci mərhələ böyrək çatışmazlığı var. Nə vaxtsa sən dializə düşə bilərsən. Bunun qarşısını almaqdan ötürü. Qarşısını almaq deyəndə burada bəzən səhv fikir meydana gələ bilər ki, biz bu xəstəliyi tamamilə sağalda bilərik. Xeyr. Xroniki böyrək xəstəliyi tamamilə sağalmayan xəstəlikdir. Yəni, bunu sadəcə o mərhələdə saxlamaq olar. Yəni, hansı mərhələdədirsə, məsələn, birinci, ikinci mərhələdədirsə, müəyyən müalicə preparatları ilə, müəyyən simptomları aradan götürməklə bunun dializə qədər müddətini bir qədər uzatmaq mümkündür. Bəzən məndən xəstələrim cavanlaşmaq da tələb edirlər. Məsələn, necə? Yaşlı adamdır, böyrəyində müəyyən bir dəyişikliklər gedib və məndən deyir ki, doktor, necə eləmək olar ki, məsələn, bu kreatinin, sidik cəfəri miqdarı biraz da aşağı düşsün. Mən deyirəm, yəni elə bir möcüzəvi bir dərman preparatı yoxdur ki, bu böyrəkdə olan təbii prosesləri hələ geri qaytarmış olsun. Onda biz qocalmazlığı əbədi yaşayardıq. Böyrək də digər orqanlar kimi qocalmağa məhkumdur. Yəni, biz heç xəstəlik keçirməsək belə, bizim böyrəklərimiz də ürəyimiz kimi, beynimiz kimi, qaraciyərimiz kimi, gözümüz kimi qocalır. Onda belə çıxır ki, bəlli bir yaşa gəlib çatanda dializə... Bəli, yəni ömür vəfa edərsə, hər bir insan axırda böyrək çatışmazlığı ilə üzləşəcək. Yəni, bir rəqəm verə bilərik bu sırada 80 yaş, 100 yaşından sonra, məsələn, belə deyirlər ki, 115 yaşına qədər böyrək fəaliyyət göstərə bilər, hətta 130 yaşa qədər. Ondan sonra istər-istəməz, lap sağlam olsa belə, onda böyrək çatışmazlığı əmələ gəlmiş olar. Böyrək çatışmazlığı olan xəstələrdə kəskin və ya xroniki fərq etməz. Eyni ilə də böyrək nəqli gözləyənlər üçün dializ çox möhtəşəm bir müalicə metodudur. Eyni ilə bir xroniki xəstəliklər səbəbi ilə, sistem xəstəliklər səbəbi ilə böyrəklərdə hər hansı bir problem yaranırsa. Doktor, burada faiz verə bilərik. Neçə faizini itirərsə artıq dializə məhkum oluruq? Hər mərhələ üçün yumacıqların filtrasiya qabiliyyətinin müəyyən bir faizi vardır. Məsələn, dializ mərhələsi, 5-ci mərhələ, artıq yumağcıqların filtrasiya qabiliyyəti 15%-dən də aşağı düşmüşdür deməkdir. Yəni, dolayı yolla desək, böyrək funksiyasının 15%-i qalmış olarsa, bu artıq dializə göstəriş deməkdir. Çünki 15%-li bir böyrək
o prosesin öhdəsindən gələ bilməz və mütləq ona süni bir böyrək vasitəsilə yardım etmək lazımdır. Çox maraqlı doktor. Burada problem simmetrik olur. Bəli, bəli. Tək birində görülübmü problem? Yox, o tək ola bilər ki, böyrəkdə məsələn hər hansı bir törəmə olsun, yaxud da ki, tək böyrəkdə hansısa bir irinli, iltihabi bir proses olsun, hansısa tək böyrəkdə daş olsun. İstər-istəməz bu autoimmun proses hesabına bayaq söylədiyimiz kimi digər böyrəyin də zədələnməyinə səbəb ola bilər. Çünki böyrək xəstəliklərinin özünün spesifik, sırf iltihabi prosesi autoimmun prosesdir. Yəni, öz orqanizminə, öz orqanı hədəf götürərək bizim immun sistemimiz həmən orqanı zədələməyə başlayır. Bu nəticədə də sona qədər axır o böyrəyin sıradan, o orqanın sıradan çıxmağına səbəb olur. Təcili şəkildə dializə başlanmalıdır dediyimiz xəstələr hansı xəstələrdir? Kimləri nəzərdə tuturuq? Kəskin böyrək çatışmazlığı? Bəli. Kəskin böyrək, mən burada istəyirəm biraz aydınlatma gətirim. Kəskin böyrək çatışmazlığı və xroniki böyrək çatışmazlığı nə deməkdir? Kəskin böyrək çatışmazlığının üstün cəhdi odur ki, bu zaman böyrəyin öz strukturunda heç bir ciddi dəyişiklik olmur. Sadəcə həmən böyrəyin funksiyası pozulmuş olur. Müvəqqəti. Bəli, bərpa olunan bir prosesdir. Yəni, orada müəyyən hansısa bir səbəbdən, yaxud qan itkisindən, yaxud da ki, hansısa bir şok hadisəsindən, məsələn, yusqun altında qalan insandır, məsələn, onda müəyyən bir orqanizmdə maddələr əmələ böyrəyin birdən-birə tutulmasına səbəb olur. Bu cür kəskin proseslərdə, məsələn, kəskin glomerulonefritlərdə görürsünüz ki, birdən-birə böyrəyin iltihabı baş verir və bu funksiyalar birdən itdiyinə görə orqanizm onun qarşısında öhdəsindən gələ bilir. Bu zaman kəskin böyrək çatışmazlıqda hemodializdən kömək edilir. Və bir neçə seansdan sonra o funksiyalar bərpa olana qədər, haradasa bu 21 gündən 40 günə qədər çəkə bilər. Bərpa olunandan sonra tam həmən insan, həmən şəxs öz həyat fəaliyyətini normal şəkildə davam elətdirir. Uzun illər dializ müalicəsi alanlar var və bu sırada gənc insanları çox görürük. Doktor, hər halda onlar sizinlə həm söhbət olanda, indi səhhətinə görə haqlıdır, bir proqnoz istəyir. Bu zaman biz nəyi gözləyirik? Böyrək nəqlini gözləyirik? Əslində, hemodializ prosesi... Yoxsa barışmalıyıq həyatımızla ki, funksiyası ki, böyrəklərin... Cavan adamlar üçün hemodializ prosesi sanki bir böyrək köçürməsinə bir hazırlıq mərhələsidir. Yəni, cavan orqanizmə böyrək köçürərək sonradan həyatını davam elətdirməsi, keyfiyyətin artması daha normaldır. Yaşlı insanlarda, bayaq söylədiyimiz kimi, immun problem yarana biləcəyinə görə, adətən 63 yaşından sonra böyrək köçürmə həyata keçirtmirlər. Çünki indi o yaş həddini görünür elmi tədqiqatlara görə belə hesab edirlər ki, immun sistem zəifləməyə başlayır. Və burada da həmən böyrəyi orqanizm qəbul etsin deyə immuniteti azaldırlar. İmmun depresant deyilən, immun supresorlar deyilən dərmanlar qəbul olunur. Bu da yaşlı adamın orqanizmini daha da zəiflədə biləcəyinə görə onlara böyrək köçürmürlər. Yəni, onları dializlə ömürlərini davam elətdirməklə məsləhət görülür. Dializə qoşulmadığımız halda nələr baş verə bilər? Hər hansı bir xəstəyə dializ məsləhət görülübsə, o bundan imtina edərsə, demək, burada bir sıra əlamətlər olur. Birinci, iştahsızlıq əmələ gəlir. O, hər hansı bir qida məhsuluna qarşı ikrah hissi oyanır, xüsusilə ət məhsullarına qarşı. Sonra, onlarda dayanmadan idarə olunmayan ürək bulanma əmələ gəlir. Hətta ürək bulanma, qusma o dərəcəyə çatır ki, orqanizm tamamilə susuzlaşır və halsızlaşır. Bununla yanaşı orqanizmdə o azotlu maddələrin toplanması, eyni zamanda beyin funksiyalarının pozulmasına, müəyyən ensefalopatiyaların əmələ gəlməsinə yol açır. Sonra qanın reoloji funksiyasının pozulmasına, qanın tamamilə duru vəziyyətə gəlməsinə,
hər hansı orqan və toxumaların arasında qan sızmaların baş verməsinə səbəb olur. Bu da siddik cövhəri dediyimiz maddə var, o qanı durulaşdırır. Yəni bunun hesabına müəyyən xırda qan sızmaları əmələ gəlir. Ritmi də pozulur, kalium yüksəlməsi səbəbi. Bəli, bəli. Kalium, Demək olar, orqanizmdə orqanizm kaliumun alt-üst miqdarı artanda, məsələn, ola bilər ki, kalium artmasın, amma məsələn, kaliumlu qidalar çox qəbul etmiş olarsa, kaliumun miqdarı artır. O da yanaşı apatiyanın, halsızlığın, hətta ürəyin dayanmasına gətirib çıxarda bilər. Ciddi sağlamlıq problemləri, qısacası belə desək, çünki sadaladıqca bitməyəcək. Komaya qədər gedib çıxarda Bəli, bilər. ölümə. Bəli, uremik koma deyirik. Ölümə. Düzdür, bu zaman müəyyən bir funksiyalar qalmış olur. Məsələn, tənəffüs, ürək ritmi ola bilər normal olsa, amma xəstə uremik komaya düşmüş olsun. Amma yeganə çarəsi onu hemodiaz müalicəsinə qoşmaq və göz qabağında onun necə ayıldığını müşahidə etmək mümkündür. Doktor, mən təşəkkür etmək istəyirəm gəldiyinizə görə. Xoş oldu sizinlə söhbət, minnətdaram. Varmı sonda demək istədiyiniz tamaşaçılarımıza? Sonda demək istədiyim odur ki, öz böyrəklərini qorumağa çalışsınlar, qidalarına, su və duz qəbuluna riayət eləsinlər, kifayət qədər maye qəbul eləsinlər, aktiv həyat tərzi keçirsinlər. Təşəkkür edirəm. Bir daha xatırladım, Daxili İşlər Nazirliyinin Arif Heydərov adına Respublika Hospitalında çalışan həkim-nefroloq Azər Mirzəyev studiyamızın həkim qonağı idi. Mən təşəkkürümü bildirmək istəyirəm. Həkim-nefroloqa minnətdaram gəldiyinizə görə. Müraciətlərinizi Daxili İşlər Nazirliyinin Arif Heydərov adına Respublika Hospitalına edə bilərsiniz.